Prezident İlham Əliyevin sədirliyi ilə bu ilin 6 ayının yekunlarına həsr olunan müşavirə keçirilib. Ölkə başçısı toplantıda əhalinin gəlirlərinin təxminən 20% artdığını bildirib. Ermənistanla münasibətlər və Avropa İttifaqı ilə imzalanacaq sənəddən danışılıb. İl ərzində Avropa İttifaqı ilə fəal əməkdaşlıq aparılıb. İndi isə yeni saziş üzərində iş gedir. Dövlət başçısı ilin 6 ayının yekunlarına həsr olunan müşavirədə imzalanacaq sazişin böyük hissəsinin razılaşdırıldığını, razılaşdırılmamış məsələlərin isə müzakirə edildiğini dedi. Və əlbəttə ki, əsas mövzu Azərbaycan-Ermənistan münasibətlərinin normallaşmasıdır. Ancaq eyni zamanda Avropa İttifaqı-Azərbaycan əlaqələrinin gələcək inkişafı ilə bağlı geniş müzakirələr aparılır. Yaxın günlərdə Avropa İttifaqı ilə Azərbaycan arasında önəmli sənəd imzalanacaq. Enerji təhlükəsizliyi ilə bağlı olan sənəd imzalanacaq və bizim əməkdaşlığımızı daha yüksək səviyyə qaldıracaqdır. Prezident Ermənistanda yeni ortaya çıxan Qarabağ statusu çağırışlarına da cavab verdi. Dedi ki, Ermənistan üçün bu təhlükəlidir, çünki biz də Zəngəzur üçün status tələb edə bilərik. Dövlət başçısı erməni silahlı birləşmələrinin Azərbaycan ərazisində qalmasının tamamilə qəbul edilməz olduğunu vurğuladı. Biz dəfələrlə məsələ qaldırmışdıq, ancaq Ermənistan bunu uzadır. Eyni zamanda biz Rusiyanın hərbi rəhbərliyi qarşısında bu məsələni qaldırmışdıq. Və bir neçə ay bundan əvvəl Rusiyanın Müdafiə Nazirliyinin yüksək vəzifəli şəxsi Azərbaycanda səfərdə olarkən bizim Müdafiə Nazirliyinə söz vermişdi ki, iyun ayına qədər erməni silahlı birləşmələri Qarabağdan çıxarılacaq. Ancaq bugün artıq iyulun ortasıdır, bu məsələ öz həllini tapmayıb. Ermənistan 10 noyabr bəyannaməsinə zidd olaraq bu öhdəliyi yerinə yetirmir. Rusiya sülh məramları, hansı ki Rusiya tərəfi də 10 noyabr bəyannaməsini imzalayıb, onları buna məcbur etmir. Və əlbəttə ki, bu dözülməz vəziyyətdir. Çünki erməni silahlı birləşmələrin Azərbaycan ərazisində qalması tamamilə qəbul edilməzdir. Növbədə olan bütün şəhid ailələri yaxın gələcəkdə evlərlə təmin ediləcək. Prezident İlham Əliyev şəhid ailələri və müharibə əlillərinə 2021-ci ildə 3000 mənzil və fərdi ev verildiyini dedi. Müharibədə qəhrəmanlıq göstərən hərbçilərin sosial problemlərinin daim diqqət mərkəzində olduğunu bildirdi. Bütövlükdə 1-ci və 2-ci Qarabağ müharibəsinin şəhid ailələri və müharibə əlillərinə 12500 mənzil verilib. İndi Ermənistanda nə qədər verilib? Sıfır. Bir koma da verilməyib, bir daxma da verilməyib. Yəni biz əlbəttə ki, Ermənistanla özümüzü müqayisə etmək istəmirik heç cür, amma bu reallıqdır. İndi o qədər dünyada müharibələr olub. Bizim bölgəmizdə, bizim coğrafiyaya yaxın olan yerlərdə, başqa yerlərdə hansı ölkə bunu edir? Mənə desinlər, mən eşitməmişəm. Ona görə eləmirik ki, bununla öyünə. Ona görə edirik ki, bunu mənəvi borc bilirik və edirik və edəcəyik. Və bütün şəhid ailələri, hansılar ki, hələ növbədədir, yaxın gələcəkdə evlərlə təmin ediləcək. Prezident ölkənin iqtisadi göstəricilərinə də diqqət çəkdi. Əhalinin gəlirlərinin təxminən 20% artdığını dedi. İqtisadiyyat 6,2%, qeyri-neft iqtisadiyyatı 9,6%, sənaye sahəsində ümumi sənaye istehsalı 2,1%, qeyri-neft sənaye sahəsində 11,5% artım olub. Prezident taxılın idxalından asılılığı aradan qaldırmaq üçün proqram hazırlandığını da bildirdi. Dövlət başçısı vurğulayıb ki, dürüstləşmədən sonra bu ilki dövlət büdcəsi Azərbaycan tarixində ən böyük büdcədir və artan imkanlar maksimum səmərə ilə ölkəmizin inkişafına və insanların sosial rifahına yönəldiləcək. Son 6 ayın yekunları isə onu göstərir ki, biz istədiyimizə nail olacağıq, dövlətimizin başçısı deyib. Gələn ilin
büdcəsi ilə bağlı artıq iş başlamalıdır və hökumət bütün işlərə rəhbərlik etməlidir. Bütün qurumlar arasında koordinasiya aparılmalıdır və gələn ilin büdcəsi qarşıda duran vəzifələri icra etmək üçün bizə imkan yaratmalıdır. Bu il dürüstləşmədən sonra bu ilki dövlət büdcəmiz məncə Azərbaycan tarixində ən böyük büdcədir və biz bir də onu göstəririk ki, artan imkanları biz maksimum səmərə ilə istəyirik ki, ölkəmizin inkişafına və insanların sosial rifahına yönəldək. Gələn il büdcəsinə əlbəttə ki, büdcənin parametrləri ilə müzakirə olunacaq, hələ vaxtı var, amma əsas istiqamət olaraq yenə də sosial siyasəti mən görürəm. Bu istiqamətdə, bu sahədə son illər ərzində çox böyük işlər görülüb, ancaq biz daima bu sahəyə prioritet sahə kimi baxmalıyıq. Ona görə baxın, təkliflər verin, hansı əlavə addımlar atıla bilər ki, insanların sosial müdafiəsi lazımi səviyyədə təmin edilsin, xüsusilə ən həssas kateqoriyadan olan insanların sosial məsələləri həll olunsun. Gələn ilin büdcəsində infrastruktur layihələrinin icrası nəzərdə tutulacaq. Dövlət başçısı vurğulayıb ki, Azərbaycan indi təbii qazın ixracatçısı olaraq ölkə daxilində qazlaşmanı 96%-ə çatdırıb. Son illər ərzində aparılmış işlər Azərbaycan infrastruktur layihələrinin icrası ilə bağlı əsas məqsədlərə çatmışdır. Və bunu həm real həyatda biz görürük, həm də Davos Ümumdünya İqtisadi Forumunun hesabatlarında da biz görürük. Çünki biz indi təbii qazın ixracatçısı olaraq ölkə daxilində qazlaşmanı 96%-ə çatdırmışıq. Əlbəttə ki, Qarabağsız olan o bölgəni mən nəzərdə tutmuram. Elektrik enerjisinin ixracatçısı idik, indi ixrac edirik və ixrac yollarını genişləndiririk. Avtomobil yolları, dəmir yolları, hava limanları, yəni böyük içməli su layihələri, böyük layihələr icra edildi. Növbəti mərhələdə əlbəttə ki, sosial yönümlü infrastruktur layihələri mütləq icra edilməlidir. Sosial infrastrukturla yanaşı, yenə də deyirəm, real sektorə xidmət göstərən infrastruktur layihələrinə xüsusilə baxmaq lazımdır. Burada mən su varma ilə bağlı layihələri xüsusilə qeyd etmək istəyirəm. Həm azad edilmiş ərazilərdə, orada böyük su anbarlarının və su kanallarının çəkilişi nəzərdə tutulur və biz Şərqi Zəngəzuru azad etməklə böyük su mənbələrə yenə də qayıtmışıq, hansılar ki, onlar da işğal altındaydı və həm içməli su təchizatı, eyni zamanda su varma məsələləri böyük dərəcədə Kəlbəcər və Laçın su mənbələri hesabına təmin ediləcək. Bizim əsas məqsədimiz indi qeyri-neft sektorunun daha da inkişafı ilə bağlıdır. Azərbaycanın dünyada özünü tərəfdaş kimi təsdiqlədiyini bildirən Prezident İlham Əliyev vurğulayıb ki, Azərbaycanda gözəl investisiya iqlimi və hazırlıqlı kadr potensialı var. Bizim əsas məqsədimiz indi əlbəttə ki, qeyri-neft sektorunun daha da inkişafı ilə bağlıdır. Bütün ilkin şərtlər var. Azərbaycan dünyada özünü etibarlı tərəfdaş kimi təsdiqləyib. Nəhəng neft-qaz layihələri göstərib ki, biz bütün öhdəlikləri yerinə yetiririk. İmzalanmış kontraktlarda bir virgül belə dəyişdirilməyib. Bu da bizim bölgəmizdə deməli müşahidə olan mənzərə ilə müqayisədə bir qədər fərqlidir. Ona görə bu investor üçün əsas şərtlərdən biridir ki, onun investisiyaları nə dərəcədə qorunur və çalışdığı dövlət öz öhdəliklərinə nə dərəcədə sadiqdir. Bu bizdə var. Gözəl investisiya iqlimi var. Hazırlıqlı kadr potensialı var və bugün artıq bu reallıqdır və bu istiqamətdə əlavə addımlar atılacaq.
Biz verdiğimiz bütün vəddlərə həmişə sadiq olmuşuq, vəddlərə əməl etmişik. Azərbaycan xalqına nə vəd vermişiksə, onu yerinə yetirmişik bütün sahələrdə, o cümlədən iqtisadi və sosial sahədə. Əminəm ki, biz bundan sonra da həmişə öz sözümüzə sadiq olacaq, istədiyimizə nail olacaq. Arzularımız da odur ki, ölkəmiz yüzlənsin, xalqımız daha yaxşı yaşasın, İlham Əliyev qeyd edib.